Hər birinizi üçüncü video dəstəyinizə xoş gördük. Bizlərlə əlaqə yaratmaq üçün aşağıdakı telefon nömrəsindən istifadə edə bilərsiniz və məni şəxsi Instagram səhifəmdən izləyə bilərsiniz. Və eyni ilə də Instagramda danışılmayan səhifəsini izləməklə də bizim videolarımıza baxa bilərsiniz. Həmçinin gələn gecə üçüncü video dəstəyimizə. Üçüncü video dəstəyimizdə yəni, az öncə əvvəlki göstərdiyimiz hərəkəti yenə eləyə biləcəyik iki hissəyə. Bir dəfə göstərəcəm mən sizə təkcə ayaqları, bir dəfəsində də təkcə göstərəcəm, yəni əllə ayaq birlikdə. Gəlin başlayaq. Bu hərəkətdə də digər ikinci video dəstəyimizdəki ayaq hərəkətinin haradasa oxşarlıq cəhətləri var. Ancaq fərqli cəhətləri də çoxdur. İndi sağ ayaqla başlayırıq. Və ayağı, təbii ki, düz yox, biraz diagonal şəkildə atırıb ayağı. Sağ ayağına. Bir sayı həmişə ayağı biraz bərk vurur. Yəni, biraz sərt vurur yerə. 2. Və yəni, düz saxlayırıq. 3 sayında 3. Qabaqdakı ayaq davam formasında gəlir qabağa. Və 4 sayında həmin sağ ayağın üzərində turlanırıq. 4. Və eyni ilə gördüyünüz kimi, qısa və sol ayağından eyni hərəkət təkrarlayacaq və sol ayağı göyədə qaldırılma görə sol ayağından başlayır. Ayağı atır diaqonal formasında. 2. Ayağı pəncərə çıxartdıq yana. 3 sayında davanda olan ayağımızı sol ayağı verəcək davanda qabağa. 3. Davanda verdik qabağa. Və 4 sayında sol ayağın üzərində dolanır. 2. 4. Gəlin, indi arxadan görmüşünüzü göstərdim sizə. Biz sağ ayaqla başlayırıq. Ayağı diaqonal formasında atdı. 2 sayında ayağı yana gəldi. 3 sayında qabaqda olan ayağımız qaban olaraq qabağa qayıdır. 3 qabanda qayıtdı qabağa və 4 sayında sağ ayağı özümüzə doğru çəkirik və üzərini kullanırıq. 4 və gövdə qalan ayaqdan yenə davam edir hərəkətimizi, sol ayaqdan 1, ayağı bərk vurduq, 2, pəncər, tələsmirik, 3 sayında qabaqdakı ayağı qaban olaraq qabağa gətirdik, 3, davam və bu sol ayağımızı özümüzə doğru çəkirik və 4, yavaş sürət artırırıq, 1, diaqonal, 2, sağ ayaq keçirik artıq qabanda 3, özümüzə çəkdik, 4, 1-də, 1, 2, 3 qaytardıq daha çəkdik, özümüzə 4, 1, 2, 3, 4, sol, 2, 3 və 4. Və indi gəlin birlikdə keçək əllərini işləyik, əllər də çox sadədir, elə də çətin bir şey yoxdur. Sağ ayağından başlayırıq, diaqonal formasında, köpü formadan başlayırıq. Əllər ümru formasında onurlara birləşir sağ ayağından. 1. Əlimiz açılır və sıxırıq. 2. Yadda saxlayırıq. Sağ ayağımız qabaqlı olduğuna görə, sol əlimiz, yəni qabaqlı olur, bir-birindən çarpaz olur. Və dirsək yuxarı formasında, bu formada ümru şəkildə sol sinəfayı da birləşir. 3. Sayında əlimiz açıldı və 4 sayında bu ayağı özümüzə doğru çəkilir sağ ayağı 4 və bədən düz qalır. Davam edirik. 1. Əlimiz açıldı. 2. Yenə yadımıza salırıq. Sol ayaq davada olduğuna görə sağ əlimiz yuxarıda olur. Bir-birindən çarpası olur. Və 3. Özümüzə çəkilir. 4. Davam edirik sağ ayağdan. 1. 2. 3, 4, 1, 2, 3, 4, 1, 2, 3, 4, 1, 2, 3 və 4. İndi bir də arxadan görünüşü verdik, sağ ayağına başlayırıq. 3 və 7, 1, sağ ayağına. 2, arxada onurlara yumruq şəkildə birləşir, fikir verdik buna. 3 tələsmirik və 4 göydə qalan sol ayağından belə başlayır 1 tələsmirik 2 3
Çekil gözümüzü ayarlayalım. 4. Bir de 1 2 3 4 Sol 2 3 4 Sağ 2 3 4 Sol 2 3 4 Sağ 2 3 4 Sol 2 3 4 Sağ 2 3 4 Ben hareketi çalışım evde evde herhangi bir mekanda yaşayarken birinci yavaş yavaş öğrenirik ve sonra asla da yavaş yavaş sürati artırır. Bir de neye önem veririk? Hareketi öğrenip bitirdikten sonra yüzü karşısında herhangi bir yerde işleyerken fikir verin ki hareketi işledikçe bedeniniz böyle deyik. Çok yana sağa sola hareket edemezsin. Mesela çok insanlarda var ki hareketi öğrendikten sonra hareketi mesela bu formada işlerler. Beden çok kullanılır. Aslında bu böyle olmalı değil. Sine düz kabağa bakmalıdır. Fakatta diye ki düz formada olmalıdır. Ayağlar işlemelidir. Hadi 1, 2, 3, 4, 1, 2, 3, 4, 1, 2, 3, 4, 1, 2, 3, 4, 1, 2. Yada saklayırıq. Ve bir daha her hansı təklif ve şikayetleriniz varsa, yani eyniyle həmin növbədən WhatsApp üzerinden əlaqə saxlayabilirsiniz və yaxud direktə müraciət edə bilirsiniz Instagram profilinə. Və her hansı yani istediğiniz başka bir hərəkət varsa, yani çətin hərəkətlərdən və yaxud maraqlı hərəkətlər varsa, haradasa görmüşsünüzsə, onun videosunu yani mənə ya Instagramda direktə ya da ki WhatsApp üzerinden mənə göndərə bilərsiniz və növbəti dərsliklərdə mən çalışacağım ki, o dərslikləri yani sizlərə izah edeyim. Gəlin görüşərik, hələlik.